Çin ordusu aprelin 10-da Tayvan adasının təxminən 130 kilometrliyində döyüş ateşleri ilə müşahidə olunacaq təlim keçirəcək. Bu barədə Bloomberg Fujian əyalətinin dəniz administrasiyasının bəyanatına istinadən məlumat yayıb. Bildirilir ki, təlimlər Tayvan lideri Tsai Ing-wen'in Kaliforniyada Amerika Birleşmiş Ştatları Kongresinin nümayəndələr palatasının sədri Kevin McCarthy ilə görüşündən 5 gün sonra baş tutacaq. Qeyd edək ki, Tayvan lideri ada dövlətinin müstəqilliyini tanıyan Belize və Gvatemalaya səfəri çərçivəsində transit olarak Amerika Birleşmiş Ştatlarına səfər edib. Çin Xarici İşlər Nazirliği Tsai və McCarthy arasında keçirilən görüşə etiraz edib və cavab tədbirləri görəcəyinə söz verib. Ötən gün səhər saatlarında Çin Tayvan rəhbəri ilə Amerikalı parlamentar arasında görüş keçirildi. Hudson İnstitutuna və Ronald Reagan kitabxanasına qarşı sanksiyalar tətbiq edilib.